Bir neçə gün bundan öncə Xoşqədəm Hidayət qızının verilişində Medere Hospitalın həkimlərinin Qazax Diagnostika Mərkəzində xəstələri pulsuz müayinə edəcəyi ilə bağlı anons getdi. Qazax sakinləri də bu fürsəti dəyərləndirməyə çalışdılar. Qazax sakinləri bununla bağlı bizə maraqlı görüntülər də göndərib. Lakin video görüntüdə sakinlər həkimlərin onları qəbul etmədiklərini deyirlər. Televizordan eşitdim ki, Bakıdan həkimlər gəlir, metro müayinə. Mən də o taksi tutmuşam. Qazax rayonu Gözənin dibindən orada buraya gəlmişəm. Bana indi burada baxmırlar. Mən bunu nəyə edim? Baxmır. Deməli yalandır da siz gördünüz ki, saat neçədən gəlibsiz? Mən yoldan buraya gəlməyim saat neçədir? Gəl o sürətdə hiç çatmadı, sürətim çatmadı. Səhərdən bana növbiyyədə yalanla yazıqlar, 3 gündür, yalanla qurmadı, fırıldaqdı, insanları elə Xoşqədəm orada alladı, bax bu da bu sifətdir. Xoşqədəm nədir? Ayşə, bu... Mövzu ilə bağlı Medere Hospitalla əlaqə saxladıq. Hospitalın icraçı direktoru Lala Babayeva səsləndirilən fikirlərin əsasız olduğunu dedi. O bildirdi ki, Qazax Diagnostika Mərkəzinə UZI uşaq həkimi, damar həkimi, ginekoloq və dəri həkimləri göndərilib. Əvvəlcədən qeydiyyata yazılan xəstələr qəbul edilib. Gün ərzində 100-dən çox xəstə həkimlər tərəfindən müayinə edilib. Həkimlərimiz gedib profillər üzrə. Elə profillər olub ki, orada mən bir xanımı da dinlədim. Onun ürək problemi var, amma mən ürək həkimi göndərməmişəm ora. Göndərdiyim həkimlər ginekoloq olub, allergoloq olub, göndərdiyim həkim damar həkimi olub. Ondan sonrasında UZI həkimi olub, diyetoloq olub, bir də dəri həkimi olub, bir də uşaq həkimi olub. Hərəsinin yox, bir 200 dənə, 170 dənə, 130 dənə bir gün içində saat 2-dən, axşam saat 6-ya qədər xəstə qəbul edirlər. İndi siz baxın, bu boyda kütləni qarşılayıblar, hamısına bir-bir baxıblar. Amma baxdıqları xəstələr o olub ki, kim ki gəlib qeydiyyatdan keçən xəstələr, yəni adları yazılan xəstələr. Biri gətirir, yanında 4 dənə də qohumun gətirir, məsəl üçün. Yenə də baxıblar ki, insandı gəlib. Bir gün ərzində, yəni xəstəxana da buna şahiddir, bizə görüntülər də var, hamısına baxılır. Amma UZI həkimim tək 80 dənə xəstəyə baxıb.